dərsimizdə biz Azərbaycan ərazisində erkən tayfə birlikləri və dövlət qurumları haqqında söhbət açacağıq. İndi baxaq görək, bizdə bu erkən dövlət qurumlarının meydana gəlməsinin səbəbləri nə idi? Hansı amillər şərait yaratdı ki, bizdə bu erkən dövlət qurumları meydana gəldi? Burada əsas amil birinci bəndimiz idi buradakı. Deyilir ki, Azərbaycanın Mesopotamiya ilə yaxınlığı idi. Əsas səbəblərdən. Burada birinci amil coğrafi yaxınlıqdır. Coğrafi yaxınlıq oldusa, istər-istəməz gediş-gəliş məsələsi olacaq. Siyasi, mədəni, iqtisadi münasibətlər yaranacaq burada və orada gedən proseslər istər-istəməz bizə də öz təsirini göstərəcəkdir. Bunu belə bir amillə müqayisə edə bilərik biz. Misal üçün, Azərbaycanda biz artıq 3-cü minilliyin 1-ci yarısında Arata dövlətini görəcəyik. Amma Çini keçdiyimiz zaman görəcəyik ki, Çində ilk dövlət hələ 2-ci minillikdə Şan qəbilələri yaradacaq. Görür ki, yəni Çində bizə nisbətən daha gec yaranır bu münasibətlər. Bunun səbəbi nə idi? Çin uzaq idi bu yaxın şərq regionuna və Çinə bu proseslər daha gec formada gedib, daha gec müddətə gedib çatırlar. İkinci amil ondan ibarət idi ki, birinci ictimai əmək bölgüsü baş verir erkən Tunc dövründə və maldarlıq əkinçilikdən ayrılır. Nəticədə nə baş verir? İzafi məhsul istehsalı yaranır. Yəni, qeyri-bərabər məhsul istehsalı. Əkinçi öz məhsulunu istehsal edir, maldar öz məhsulunu istehsal edir və istər-istəməz də əkinçi maldarlığın bir-birindən ayrılması bərabərsizliyi yaradır və insanlar arasında təbəqələşmə getdikcə güclənir artıq. Birinci ictimai əmək bölgünün nəticəsində, əkinçilik və maldarlığın bir-birindən ayrılması nəticəsində maldarlardan köçəri maldarlar da meydana gəlmişdi, yarım köçəri maldarlıq. Həmçinin metal emalı inkişaf edir, durmadan insanlar metaldan əmək alətləri, silahlar hətta düzəldirdilər, nəticədə artıq tayfalar arasındakı o təbəqələşmə də güclənirdi. Bir tayfa zəif, digər tayfa güclü. Güclü tayfa gəlir, zəif tayfanın əlindəkini vurur, alır və bu birləşmə prosesi get-gedə artırdı artıq. Bir tayfa digər tayfaya niyə hücum etsin? Bir tayfa digər tayfaya niyə münaqişə yaşasın? Müasir dövrdə dövlətlər arası münasibətlərdə əsas məsələ nədir? Neftdir. Dövlətlər neft üstündə, yəni bir-birinə müharibələr, savaşlar, yaxın şərq regionunu buna misal göstərə bilərik. Qədim dövrdə isə tayfalar arasındakı əsas mübarizə obyekti otlaqlar idi. Bu tayfalar, yəni maldarlıq əsas məsələ olduğuna görə, bu tayfalar otlaq sahələri üstündə bir-biri ilə münaqişələr yaşayırdılar. İndi baxaq görək, Azərbaycanda hansı tayfalar yaranmışdı, erkən tayfa birlikləri yaranmışdı. Bunlardan misal göstərə bilərik, misal üçün bu gördüyümüz Urmiya gölüdür. Urmiya gölünün cənub hissəsində yerləşən Lullubiləri, o cümlədən Turukkuları misal göstərə bilərik. Qızılüzən çay sahilində yaşayan Kadusiləri misal göstərə bilərik. Xəzəryəni vilayətlərdə, Xəzər dəniz sahilində, Azərbaycan şimalında yaşayan Kaspiləri misal göstərə bilərik. Urmiya gölünün şərq hissəsində suları, Urmiya gölünün qərbində Kutiləri, Kutilərdən də qərbdə Hürriləri. Bunlar hər ikisi, həm Kuti, həm Hürri, Zagros dağında yaşayırdılar. Ona görə də Kutilərə dağ əjdahası, Hürrilərə dağ xalqları deyirdilər. Bu gördüyümüz Kürt çayı ilə bu gördüyümüz Araz çayı arasındakı bu regionda isə yaşayırdı Naxçılar və Gərgərlər. Azərbaycanda erkən tayfa birlikləri bu formadaydı. Amma biz burada Aradda haqqında söhbət açmadıq. Aradda erkən tayfa deyil, erkən dövlət qurumudur. Aradda haqqında da indi bizim aşağıda bəhsimiz olacaq. İndi bu tayfalar haqqında biraz geniş məlumat əldə edək. Biz xəritə üzərindən baxdıq, indi nəzəri məlumatlarımızı əldə edək. Lullubilər dedik ki, Urmiya gölünün cənub hissəsində yaşayırdılar. Kutilər Urmiya gölünün qərbində yaşayırdılar və onları Zagros dağlarında yaşadıqlarına görə onlara dağ əjdahası deyirdilər. Hürrilər də Zagros dağından qərbdə yaşayırdılar və bunlara dağ xalqları deyirdilər. Hürrilərin eramızdan əvvəl 3-cü minillikdə artıq yazıya malik olduqları haqqında bizim məlumatlarımız var. Sular. Sular fərqli-fərqli adlarla bizim çıxır qarşımıza. Su, Subar, Subir.
Bu biraz sular haqqında geniş məlumat əldə edək. Suların yuxarıda xəritəyə baxdığımız zaman suları biz harda görürük? Urmiya gölünün şərq hissəsində görürük. Amma bu suların ilkin yaşadığı ərazi deyil. Sular əvvəl yaşamışdı iki çay arasında. Dəzə Fərat çaylarının arasında yaşamışdılar. İkinci minilliyin əvvəllərində artıq iki çay arasında əsas hakim dövlət olur Aşşur dövləti. Bu Aşşur dövləti başlayır yavaş-yavaş bütün iki çay arasını özünə tabe etməyə. Təbii ki, Şubarlar da bundan yan qaça bilmirlər. Şubarlar da hücuma, təzyiqə məruz qalırlar və bu təzyiq qarşısında tab gətirə bilmirlər. Onlar öz yerlərini tərk etmə məcburiyyətinə qalırlar və onlar üç qola bölünürlər. Birinci qol nədir? Birinci qol gedir qərbə. Qərb tayfalarına qarışır və assimilasiyaya uğrayırlar. İkinci qol gedir Türkistana, Mərkəzi Asiya, oradan da gedir hara? Sibirə. Sibir, Subar. Ehtimalla deyir ki, Sibir toponiminin adı Subarlarla bağlıdır. Üçüncü qol isə gedir Dəzə Fərətin yuxarı hissəsinə, bir hissəsi gedir Van Gölünün qərbinə, indiki Türkiyədəki Bitlis və Diyarbəkir hissəsinə. Van Gölü sahilində məskunlaşırlar. Turukkilər isə Urmiya Gölünün cənubundan ta ki İranın indiki Zəncan vilayəti var ki, Zəncana qədər yaşayırlar. Kassitlər və ya Kaşşular, bunlar konkret bir ərazidə məskunlaşmamışlar, dağınıq formada Urmiya Gölünün ətrafında məskunlaşmışlar. Kadusilər isə, bayaq xəritədə biz baxdıq Kadusilərə, bir də baxaq. Kadusilər Qızılüzən çayının aşağı axarında. Kadusilər yerini tapmaq üçün nə etmək lazımdır? Xəzər dənizinin aşağı istiqamətinə baxmaq kifayətdir. Xəzər dənizinin cənub qərb hissəsində məskunlaşmışdılar. Növbəti tayfamız Kaspilərdir. Kaspilər Xəzər dənizi sahilində yaşayırlar, bayaq onu qeyd etdi. Naxçıvan-Gərgərlərdə Kürlə ərazisində, indiki Naxçıvan və Mil Qarabağ ərazisində məskunlaşmışdılar. İndi biz erkən dövlət qurumu olan Arat haqqında söhbət açaq. Yəni Arat da onu xatırladaq ki, bir tayfa birliyi deyildi, erkən dövlət qurumuydu. Üçüncü minilliyin birinci yarısında məskunlaşmışdı Arat dövlət qurumu. Bu Arat'taki bir çox şeylər iki çay arasındakı idarə etməyə çox yaxından bənziyir. Niyə? Çünki yaxından əlaqələr var burada. Bənzərliklər nə idi? İki çay arasında da dövlətin başında duran, şəhər dövlətin başında duran şəxslərdən söhbət gedir. ENSI idi. Bax, burada gördüyümüz ENSI idi. İki çay arasında ENSI hansı rütbəni daşıyırdısa, hansı səlahiyyətləri var idisə, artıq Arat'ta da həmin səlahiyyətlərə malik idi. Arat'ta da hərbi məsələlər məclis deyilən bir orqan var idi. Həmin məclis deyilən orqanda müzakirə olunurdu. Amma yenə də son qərarı məclis yox, son qərarı kim verirdi? Hökmdar verirdi. İndi sual verə bilərsiniz, bəs yaxşı müəllim, bu Arat deyirik, Arat dağı çox köhnə çox qədim bir dövlətdir. Biz buradakı məlumatları, Arat haqqında məlumatı hardan əldə edirik? Sualı verilsə, bəli, mənbələrimiz var. Emmerker Aratta Hökümdarı Dastanı. Bu dastanda Aratta ilə iki çay arası münasibətlərinə söhbət açılır. Arattanın dağlıq bir ölkə olması haqqında məlumatlar verilir. O cümlədən də Arattadan iki çay arasına tikinti materiallarının, daha sonra həmin o lazurit, lazivert daşı dediyimiz materialların aparılması haqqında məlumatlar verilir burada. İndi bu lazivert daşı harda yerləşirdi? Lazivert daşı nə idi? Təbii ki, qiymətli bir daşdı və lazivert daşından əlavə tikinti materialları da aparılır ora. Həmçinin Arat'tan ustalar da var idi ki, həmin ustalar gedirdilər Şumer'də məbəd tikintisində, tikinti işlərində usta kimi işləyirdilər. Həmin lazivert daşının Azərbaycana yetişməsini, daha doğrusu Azərbaycanda mövcud olmasını bizə deyən Əbdülrəşid Əl-Bakovi adlı tarixçimizdir. 14-15-ci əsrlərdə yaşayıb və o deyir ki, həqiqətən də indiki Təbrizlə Marağa
Təbriz ilə Marağa qonşu şəhərlərdir. Cənubda Marağat, Marağadan şimalda Təbriz yerləşir. Bunların ikisinin arasında Səhənd dağı var. Səhənd dağında bu lacivət yataqlarının olması Əbdülrəşid Əlbakovi bizə deyir. Lacivətdən əlavə ümumiyyətlə misin, dəmirin, malaxidin, kuporosun olması haqqında məlumatlarımız var. Arattanın əsas məşğuliyyətlərindən biri əkinçilik idi. Əkinçilikdə onlar əsasən buğda və nuxud bezərirdilər. Arattanın dini məsələsinə gəlsək, Arattada təbii ki, Şumerlə əlaqələr var və Şumerdə olan dini inancılar Arattada da mövcud idi. Məsələn, hansı Şumer Allahla əsdaş edirlər, ona bir baxsaq. Bərəkət və məhəbbət ilahəsi var idi, eynilə Şumerlərdə. Həmin ilahə Arattada da eyni statusa malik idi. Bu ilahə inanlaydı. İkinci bir ilahə var idi ki, o ilahə Lama idi və inanca görə Arattanın ümumi mühafizəsini ilahə Lama həyata keçirdirdi. Kahinlər sinifi var idi burada. Əsas kahin, yəni baş kahindi dediyimiz maşmaş idi. Bütün dini idarənin başında durdururdu bu maşmaş. Sonra Lulubi dövlət qurumu haqqında söhbət açacaq. Yəni Lulubi tayfası haqqında söhbət açdıq. Bu tayfa güclənir, çevrilir nəyə? Dövlət qurumuna çevrilir. Aratta haqqında bir şey yadda saxlayaq ki, Aratta 3 eradan əvvəl 3-cü minliyin 1-ci yarısında mövcud olub. 2-ci yarıya keçmədi Aratta. Yalnız 1-ci yarıda mövcud olub. Amma Lulubi dövlət qurumu, Kuti dövlət qurumu bunlar hamısı 3-cü minliyin 2-ci yarısına aid. Lullubi və Kutilər eyni vaxtda yaranıb, eyni vaxtda dağılıblar. Lullubi Dövlət Qurumu Azərbaycanda 3-cü minin 2-ci yarısında yarandı. Azərbaycan cənub hissəsində yaranmışdı və güclü bir dövlət qurumu yarada bilmişdilər. Lullubi Dövlət Qurumu yaradıcısı İmmaşqun deyilən şəxsdir. Eradan əvvəl 23-cü əsrdə yaradır və İmmaşqun xırda vilayət hakimlər ki, var idi, onların hamısını mərkəzə tabi edir. Və Lullubi dövlət qurumunu yaradır, mərkəzləşdirir. Padşahlar padşahı adlandırır özünü. Bu ad, bu titul haqqında biraz söhbət açaq. Padşahlar padşahı nə idi? İmmaşqun hakimiyyətə gəlməmişdən öncə Lullubilərdə vilayətləri idarə edən şəxslər padşah adlanırdı. İmmaşqun gəlir, bunları birləşdirir və özü nə edir? Həmin padşahların padşahı. Həm Lullubinin Həm Kuti dövlətinin yaranmasının əsas səbəblərindən biri də Akkadlar idi. Akkadın həmlələri, Akkadın işğalı idi. Yəni bir dövlət fikirləşsək ki, o dövlət heç vaxt hücuma məruz qalmır. İstərsəməz, hücuma məruz qalmırsa deyək ki, onda mən nəyə inirəm ki, ordu saxlayım. Amma o dövlət ki, hücuma məruz qalırsa, istərsəməz diqqətini yönəldir hara hərbi işlə. Lullubilər Kutilər Akkad işğalına qədər və Akkad işğalı zamanı pərakəndə idilər. Artıq Akkadlar o qədər bura basqınlar edirlər ki, bunlar məcbur olurlar ki, yəni bizim deyir ki, Akkada qarşı cavab vermək üçün yolumuz nədir? Biz dövlət yaratmalıyıq və dövlət kimi biz Akkada qarşı mübarizə aparmalıyıq. Bu səbəbdən onlar öz dövlət qurumlarını yarada bilirlər. Lullubi dövlət qurumunun yaradıcısı İmmaşqun olsa da ən güclü hökmdarı Anubanidir. Anubanin dövründə ölkənin sərhədləri Urmiya gölündən cənubda Diyala çayına qədər çatdığı deyilir bizə. Anubani dövrünə bizim dövrümüzə qədər gəlib çatmış bir mənbə var ki, buna deyirlər ki, Anubaninin qələbə sütunu. Həmin o Sarıpul abidəsidir. Bu indi abidə haqqında söhbət açaq görə burada nədən söhbət gedir. Anubani burada təbii ki, öz uğurlarından bəhs edir. Öz hakimiyyətini biraz ilahiləşdirmək istəyir. Deyir ki, həmin bu mənbədə, bu mənbəyə diqqət edək, deyir ki, Anubani öz dilindən səsləndirilir təbii ki, bunlar. Mən Batır dağında ilahə işlərin təsvirini qoydurdum. Kim deyir ki, bu təsviri dağıtmaq istəsə, anum, antum, enlil, ninlil, adad, işlər, yəni bu tanrılar onları ağır lələtləsinlər və onların nəslini kəssinlər. Bu suallar düşə bilər ki, bu abidədə hansı ilahların adı keçir və s. Bir də ki, bu abidənin dili nə idi? Akkad dilində tərtib olunmuşdu. Bunu yadda saxlamaq lazımdır. Akkad dilində və Zühab şəhəri yaxınlığında salınmışdı bu abidə. Lullubilərin xarici əlaqələrinə gəlsək, əsasən iki, təbii ki, iki çərəsidir. Burada çünki başqa yerdə hələ şimalda bizdə dövlət yoxdur. Ona görə cənubla ticarət əlaqəsi qurmalıdırlar.
İki çay arasında Nuzi şəhəri ilə xüsusən gedib gəlirlər. Nuzi şəhəri ilə mübadilə, ticarət edirdilər. Şumerlər 3-cü minillikdə mix yazının yaradıcısı hesab olunurlar və mix yazını yaradandan sonra istərsəmiz də bu iki çərası ətrafında yaşayan xalqlara bu mix yazı sistemi gedib çıxmışdı və onlar mənimsəmişdilər. O tayfalardan biri də Lullubilər idi. Nə sübut edir mix yazıya mövcud olmaqlarını? Akkadla yazışmaları. Lullubi dövlət qurumu Akkadla yazışmış və mix yazı ilə yazışmışdı. Bu daş sütun, yəni qələbə sütunu nədən xəbər verir? Ondan xəbər verir ki, yəni Lullubilərdə daş yonan ustaların olmasını, o cümlədən daş yonan ustanın olması şərt deyildi. Həmin usta mix yazını da bilməli idi. Bunu sübut edir. Aradda biz ancaq əkinçilik amilini qeyd etdik, amma Lullubilərdə həm əkinçilik var, həm maldarlıq var və əkinçiliyin xüsusi bir növü var ki, bu da dəmiyyə əkinçiliyidir. Dəmiyyə əkinçiliyi nədir? Yəni süni suvarmaya ehtiyacı olmayan əkinçilik. Azərbaycanın bir çox regionlarında məsələn indi məhsulu əkirlər və bir daha o məhsulun yetişməsini gözləyirlər. Yəni əllə suvarmırlar. Amma bəzi bölgələr var ki, nəsə əksələr artıq onu əllə suvarmalıdırlar. Lullubilər səma, bərəkət, məhəbbət, ay, günəş tanrılarına sitayiş edirdilər. Şumerlərin dini inancları Lullubilərə də sıçramışdı. Bayaqçı mənbədə biz onu qeyd etdik ki, qələbə sütununun nə yazıldığı haqqında söhbət açdıq və orada ilahların adı keçdi. Bir daha qeyd edək, Anum, Antum, Enlil, Minlil, Adad, İşlər. Burada əsas baş tanrı kimdir? Anumdur. Səma tanrısı hesab olunurdu. Anubani. Anubani niyə bunun adının əvvəlində Anubani var? O öz hakimiyyətini ilahlaşdırmaqdan ötürü baş tanrının adını öz adının əvvəlinə salır və bu üsulla öz hakimiyyətini özünü ilahiləşdirmə məqsədi güdürdü. Lullubilərin ilk yazılı abidə hansı dövrə aiddir deyilsə, bu belə desək sarı puldur. Eradan əvvəl 22-ci əsr Anubani hakimiyyət dövründə tərtib olunur və bu sarı pul və ya sarı nul da yazılır bəzən. Bu abidəyə əsasən Urmiya gölünün ərazisinin Urmiya gölündə, daha doğrusu Lullubilərin ərazisinin Urmiya gölündən İran körfəzinə qədər, Bəstə körfəzinə qədər, Kəngər körfəzinə qədər çatdığını göstərir. Xəritə üzərindən baxsaq həmin amilə Urmiya gölü haradır? Burada. Urmiya gölündən İran körfəzinə qədər uzun bir ərazidir. Bunu hardan bilirik? Həmin o sarı nul və ya sarı pul yazılı abidəsindən bu məlumatı əldə edirik biz. Üçüncü minliyin sonunda Qutilərlə eyni vaxtda Lullubi dövlət qurumu da süqut edərək xırda vilayətlərə parçalar uğrayacaqlar. Quti dövlət qurumu nə vaxt yarandı? Xatırlayırsa dedik ki, biz bu Qutilər Lullubilərə eyni vaxtda yaranıb, eyni vaxtda dağılıblar. Lullubilər nə vaxt yaranmışdı? Üçüncü minliyin ikinci yarısında. Deməli, Qutilər də 3-cü minin 2-ci yarısında yaranıb. Lullubilər Akkada qarşı mübarizə aparmışdı. Qutilər də Akkada qarşı mübarizə aparmışdı. Bu oxşarlıqlar idi onların. Qutiləri niyə dağ əjdahaları deyildiyini yuxarıda biz söhbət açdıq ondan dağ əjdahaları. Çünki bunlar Zaqros dağında yaşayırdılar. Dağ idi və dağda yaşadıqlarına görə bunlara dağ əjdahası deyirdilər. Qutilər Akkada qarşı mübarizə aparsalar da Akkada son qoyan dövlətdilər. Yəni Akkada düşmənçilikləri var idi bunların. Yəni, biz Lullubilər keçəndə gördük ki, Lullubilərlə Akkadlar arasında çox da düşmənçilik yoxdur. Çünki hətta yazışmaları var, əlaqələr var, amma Qutilərdə bu yoxdur. Qutilər 22-ci əsrin əvvəllərində Akkad dövlətinə, yəni iki çərəsinə hücum edirlər, oranı işğal edirlər və 100 ilə yaxın öz hakimiyyətləri altında saxlaya bilirlər. Akkad dövlətinə son qoyurlar. Amma Akkad dövlətinə son qoysalar da Akkadın yaratmış olduğu strukturlara, idarə etmə strukturlarını dəyişmirlər. Çünki Qutilər indiyə qədər böyük bir ərazini idarə etməmişlər, birdən-birə iki çərası kimi böyük bir ərazini idarə etməyə başladılar. Buna müəyyən təcrübə lazım idi. Ona görə də Qutilər dedilər ki, Akkadlar necə idarə edibsə, biz də o formada idarə edək. Vilayətləri Akkad idarə etməsinə əsasən vilayətləri canişinlər idarə edirdi. Və idarə etmədə vilayət canişinlərinə müstəqillik verilir. Yəni, onlar sərbəst formada hakimi olduqları vilayətləri
idarə edə bilərdilər. Kodlar biraz demokratik belə deyim, dövlət qurumu hesab olunur. Demokratiyanın ilkin cücərtləri var idi kodlarda. Nə idi? Kodlarda hakimiyyət irsi deyildi. Hakimiyyət, yəni ata öldüsə, hakimiyyətə onun oğlu gəlmirdi. Ata öldüsə, məclis təşkil olunurdu və növbəti hökmdar həmin məclisdə səs verməklə, seçim yolu ilə ötürülürdü. Kotilərin ərazisi də Urmiya gölündən İran körfəzinə qədər çatırdı. Lullub ilə ərazisi də həmsinin. Yəni, bunlar paralel şəkildə uzun bir ərazini əhatə edirlər. Kotilərin Mesopotamiyada olan 100 illik ağalığı dövründə yenilikləri çox oldu. Yəni, bir əminamanlıq gətirdilər ora. Nə idi həmin əminamanlıq? Bildiyimiz kimi, Şumer şəhər dövlətləri vahid dövlət olmadığına görə rəqabətdə idilər və daim bir-birilə mübarizələr aparırdılar. Kutilər bura gələn zaman isə bu Şumer şəhər dövlətləri arasında olan bütün o toqquşmaların hamısına son qoyulur. Həmçinin Şumer şəhər dövlətinə bu 100 il boyunca xarici hücumlar edilmir. Kutilər buna imkan vermir. Şumerlə xarici ölkələrin, digər ölkələrin, digər xalqların, tayfaların apardığı ticarət yollarındakı artıq təhlükələr aradan qaldırılır və ticarət yollarında əminamanlıq yaranır. Bu, Şumerlər üçün yaxşı bir hal idi. Amma Kutilərin bu idarəetmə sistemində biraz boşluq var idi. Məsələn, biz gördük ki, Ərəblər gəlir Azərbaycana və Azərbaycanda Sasani idarəetmə üsulunu saxlayırlar. Çünki niyə? İdarəetmə təcrübələri yoxdur. Amma bəlli bir məqama gəldiyi zaman bu idarəetmə sistemini dəyişirlər. Kutilər də bunu etməli idilər. Kutilər tamam, başa düşdü ki, idarəetməsi yoxdur və bir müddət bu Akkad idarəet etməsini saxladısa, sonradan öz idarəetməsini yaratmalı idi. Bax, buna görə, dəyişmədiyinə görə və hakimiyyətdə ancaq yerlilər olduğuna görə Kutilər mövqeyi zəiflədi və onlar daxildən təşkilatlandılar, Kutilərə qarşı artıq üstünə qalxdılar və Şumerdə olan Kuti hökmdarı Tirikan yenicə hakimiyyətə çıxmışdı ki, 40 gün cəmi üstün oldu və Tirikan devrildi. Bir şey yadda salıq, Tirikan son hökmdar deyil. Bəzən bir çoxları qarışdırır ki, Tirikan son hökmdardır. Xeyr, Tirikan sonuncu hökmdar deyil. 22-ci əsrin axırlarında bu üsyan baş verir və Tirikandan sonra bir müddət sonra artıq Kuti dövlət qurumu zəifləyir və öz müstəqilliyini itirir, parçalanır artıq. Kutilərin bayaq demokratik prinsipləri haqqında söhbət açdıq və bunu biraz da xırdalayaq. Demokratik prinsiplərindən biri oydu ki, kutilərin tərkibində Subar, Kuman, Böyrü, Bars, Zəngi, Azər, Gərgər kimi tayfalar yaşayırdılar. Bu tayfalar bərabər hüquqlara sahib idi, yəni bir tayfa digər tayfadan üstün hesab edilmirdi. Kuti dövlət qurumunda hökmdar olsa da, amma məclis kifayət qədər rola sahib idi. Yəni bu, kutilərin ictimai əsaslarla idarə olunmasını göstərir. Və bir də hakimiyyətin irsi olmaması məsələsini onda bayaq qeyd etdi. Nəhayət, 3-cü milliyin sonunda artıq Kuti dövlət qurumu bir dövlət kimi, erkən dövlət qurumu kimi sıradan çıxdı və süquta uğradı. Akkad hökmdarı Naram Hüseyn haqqında söhbət açsaq, bildiyimiz kimi həm Lullubilər, həm Kutilər Akkada qarşı mübarizə aparmışdılar. O cümlədən də Akkad hökmdarı Naram Hüseyn idi burada əsas figur. Naram Hüseynin həm Kutilərə, həm Lullubilərə dəfələrlə 3 dəfə əsasən hücumu olmuşdu. Bunu hardan bilir? Naram Hüseynin stelası var. Hal-hazırda Fransada Paris'in Louvre Müzeyində saxlanılır, 23-cü əsrə aiddir. Burada nədən söhbət açılır? Burada Naram Hüseynin Urmiya gölü hövzəsinə olan yürüşləri var və burada Kutilər deyir ki, Naram Hüseyn məğlubiyyətə uğradı. Təbii ki, Naram Hüseyn öz mənbəsində bunu qeyd etmir. Əsasən, hər hökmdar öz mənbəsində uğurlarını yazır burada. Burada nə əsas məlumat əldə edirik? Naram Hüseynin öz düşmənlərini Umman Manda, yəni Manda qoşunu adlandırması səsləndirilir. İndi 23-cü əsrin, daha doğrusu 21-ci əsrdə 3-cü milliyin sonu həm Lullubi dağıldı, həm Kuti dağıldı. Bu yerlərə kimsə ağalıq etməli təbii ki. Bu kim olacaq? Lullubilər olacaq artıq.
Ola bilər. Bu əvvəlki saydığım iki daha doğrusu tutulub bilər bu iki saydığım Lullubi və Kuti dövlət qurumları dağıldıqdan sonra onları öz tərkibində birləşdirir və əsasında ən güclüsü çıxır Turukkilər. Amma Turukkilərində yəni hər dövrün bir belə desək güclü dövləti olur. Lullubi Kuti'nin vaxtında Akkad idisə, Turukkilərin vaxtında Aşur idi, Babil idi artıq burada. Ona görə də Turukkilərin apardığı bu birləşdirmə siyasəti, müstəqil xarici siyasət Babil'in de hoşuna gelmedi, Aşur'un da hoşuna gelmedi. Əsas burada figür Aşur idi, çünki Aşur'un qəsbkarlıq planları daha geniş idi. Böyük bir ərazini öz hakimiyyəti altında birləşdirmək istəyirdilər. Belə olduğu halda, təbii ki, Aşurlar artıq, belə desək, fəaliyyətə keçirlər. Aşur Turukki mübarizəsi başlayır. Turukkilər həqiqətən çox yaxşı müqavimət göstərə bilirlər və hətta əks hücuma keçib Aşurun Şuşarra vilayətini belə tuta bilirlər. Aşurla Babil münasibətləri də yaxşı deyildi. Babil hökmdarı həmin vaxt Hammurabi idi. Buna görə də yəni bir prinsip var ki, düşmənimin düşməni mənim dostumdur prinsipi var. Bu prinsipə əsasən Hammurabi baxır ki, mənim düşmənimin düşməni kimdir? Turukkilərdir. Ona görə Turukkilərdən istifadə etmək istəyir. Buna görə də Hammurabi onlara icazə verir ki, onlar gəlsinlər, Babil ərazisində məskunlaşsınlar və orada yaşasınlar. İkinci minilliyin sonlarına gəldiyimiz zaman isə artıq Aşur dövləti hücumlarını daha da artırır və bu yerlərin hamısını işğal edir. Kim idi bu? İkinci minilliyin sonlarında artıq Adad Nirari idi. Adad Nirari yəni bu Turukkilərin Azərbaycanda yaşayan ümumiyyətlə digər tayfaların hamısını özünə tabe edən bir hökmdar oldu. Adad-Nirarinin hakimiyyət dövründən də bizə günümüzə qədər gəlib çatmış bir mənbə var. Bu Adad-Nirarinin inşaat yazısı hesab olunur. Bu inşaat yazısında o öz tərkibi altına saldığı xalqlar, tayfalar haqqında söhbət açır. Kaşşilərdir, Kutilərdir, Lullubilərdir, Şubarlardır. Bunlar yəni dedi, mən onların qüvvətli ordusunu qıranam, onları mən məhv edənəm. Yəni bu haqda özünü övür, özünü tərifləyir burada. Həmçinin burada nəyə gördü ki, artıq Adad Nirari qeyd edir ki, mən Aşur dövlətinin ərazisini Turukki və Niqimxi ölkələrinin hüdudlarına qədər genişləndirmişəm. Yəni burada artıq gördü ki, Turukki Adad Nirarinin hakimiyyəti altına düşüb. Azərbaycanda olan erkən dövlət qurumları, erkən tayfa birliklərinin hamısı dedik ki, Şumer dini inanclarından bəhrələniblər. O cümlədən Turukkilərdir. Turukkilər də eynilə Kutilər kimi, Sular kimi, Lullubilər kimi, Ay Tanrısına məhəbbət, bərəkət, məhsuldarlıq ilahələrinə sitayiş edir.